Centrdə yaşayanları, məsələn, Tarqovda qalanlar məncə lap yaxşıdır. Çünki həm mağazına çıxıb alveriş eləmək olar, həm də park kimi gəzmək olar. Bir də bulvar, bulvarda da qəşəng hava var, dəniz havası. Sonra belə özüm burdan deyiləm, Gəncədəyəm. Tək belə amma çox sevirəm Bakını. Sən belə deyirəm, özüm qalıram hal-hazırda Həzz Aslanovda. Yəni məlum məsələdir ki, oranın şəraiti, yəni dolanışı belə deyildi. Ümumi yəni insanların güzaranı o dərəcədə də yəni yuxarı deyil şəhərə nisbətən. Hal-hazırda əlbəttə yaşamağım belədir ki, istəyərdim yaxşı yerdə yaşayam. Yəni şəhərin deyək lap mərkəzi deyək mən yaşayardım. Mən özüm burada yaşamıram, Gəncədən gəlmişəm, amma belə şəhərin bir çox mərkəz yerləri qane eləyir, 28, Park Bulvar, Tarqovu, Gənclik, belə yaxşıdır. Onun bir adiyyatı yoxdur, hər yerin bəxtəvəri də var, bədbəxti də var. Centrdə də bəxtəvər var, centrdən qırağda da bəxtəvər var. Hər iki halda həm bəxtəvər, həm bədbəxt var, mənim fikrimcə. O baxır hansı cəhətdən? Məsələn, üçün sahil bölgəsi var. Təbii ki, dənizə yaxındır, İçəri şəhərə yaxın, Qız Qalasına yaxın, mənzərəli yerə daha yaxın. Amma belə sakitlik cəhətdən, tam ki, digər ətraf ərazilər daha yaxşı olur məncə. Ümumiyyətlə, Azərbaycanda şəhər modelinə görə Bakı şəhəri ərazisinin heç birinin heç hər hansı yerində yaşamaq xoşbəxtçilik gətirilisi halda deyil. Hesab edirəm ki, bu insanların harada yaşamağını asıl olmuyor, amma bəxtəvərlik başqa şeydir. Hər yerdə bəxtəvər olmalar insan. Mən İçəri şəhərdə, çünki orası sakitçilikdir. Ona görə çox yaxşı yerdir, baqat yerdir. Xırdalanda yaşayıram. Mənim üçün də çox yaxşı sakitdir, məsəl üçün, şəhərə baxanda. Daha sərfəlidir orada yaşamaq. Mən bu halda yaşayıram, qan eləyir. Şəhər, öz yer. Səbəbi odur ki, deyək ki, şeyə yaxındır, bulvara yaxındır. Qazın, suyun, ışığın normal gəlir. Yollarımız asfaltdır. Belə bu qan eləyir. Məncə sahil, Tarqovi, belə ərazilər, çünki onlar şahşahalı olur da. Buna görə belə fikirləşirəm. Bəs öz qaldığımız yer, müqayisə edəsəsi qanə eləyir, hansı səbəblərdən qanə eləmir və ya harada qalmaq istəyərdiniz? Mən elmlərdə qalıram və mənə görə mənə qanə eləyir, çünki öz universitetimə yaxındır. Bu baxımdan çox qanə eləyir mənə. Sahildə qalmaq istəyərdim. Məncə, metroya yaxın yaşamaq daha yaxşı olardı, çünki istədiyimiz hər yerə rahatça gələ bilərik. Həm sürətlidir, həm də qısa vaxtda çatmaq olur. Nə bilim, iş yerlərinə yaxın yaşayan insanlar məncə daha bəxtəvərdir. Daha sonra bir də havası qəşəng olsa, yaşıllıq olsa, ətraf daha yaxşı olar. Mən görə şəhərin hansı hissəsində qalmağın əsas, yəni necə deyim, əhəmiyyəti elə də yoxdur. Əsas o da insanın qaldığı yerdə ətraf mühiti yaxşı olmalıdır. Şəhərin elə mərkəzində qalan insanlar var ki, məsələn, heç kimlə əlaqəsi yoxdur. Qonşulardan tutmuş məhəlləsində olan insanlara kimi. Heç birinin əlaqəsi yoxdur. Onun üçün yaxşı deyil. Eləsə o şəhərin çox qıraq bir hissəsində qalır. Amma onun qaldığı şəhərin elə qəşəyidir ki, yəni şəhərin mərkəzində qalmaqdan qat-qat daha yaxşıdır.